Salam əziz və dəyərli izləyicilərimiz, salam Elmirəm Laç kanalının izləyiciləri. Bugün sizlərə Mərdəkanda qala yolunun üstündə. Bravo marketdən qala yoluna gedən, Makaronlu fabrikin küçəsindən qala yoluna gedən və qala yolundan Mərdəkana gələn yolun 400 metrliyində 6 sotun içərisində çox keyfiyyətli, qeyri-adi təmirə malik olan bir modern üslubda evin Bağ evinin 4 fəsil yaşamaq üçün nəzərdə tutulmuş evin təqdimatını edəcəm sizlərə. İç hal-hazırda həyətdir. Maşallah, çox hündür, gözəl hasarı var. Hasar çox hündürdür. Ev sahibi, hamısı monolitdir. Hasarların üstü, yeri, evin döşəməsi və tavanı. Bütöv olaraq monolit betonla inşa olunub. Çox hündür tavana malik olan bir evdir. 4 otaqdan ibarətdir. 200 kvadrat ümumi yaşayış sahəsi var. Hal-hazırda mən burada giriş qapısı, ümumi olaraq giriş qapısındayam. Hündür hasara malik olduğu üçün bağımız hündür, böyük də darvazası var, putla təhsis olunmuş darvazası var. Həyətin işıqlandırması hamısı sensorludur. Sensor, göbələk deyirlər buna. Göbələk də düz orada hasarın üstündə dayanıb. İnşallah biraz hava qaralan kimi özü avtomatik olaraq həyətdə olan işıqlar, hasarda olan işıqlar hamısı yanacaq. Bura isə bizim həyətdə yerləşən söhbətgahımız, bisetkamızdır. Bisetkamız, söhbətgahımızın döşəməsi, hamısı isti döşəməklə təmir olunub, yanları cam balkonla bağlanacaq. Burada mangalini, kababxana, burada isə su hövzəsi olacaq. Bütün kanalizasiya sistemi və su xətləri çəkilib, hazırdır. Bir də orada qaz kim istəsə qoya bilər, qaz sobası qazda çəkilib. Bunun arxasında isə belə bir boşluq yer var, inşallah bura şikaf dolab yığılar və burada həyat üçün nəzərdə tutulmuş sanitar qovşağı yığılıb. Geniş, böyük bir sanitar qovşağıdır, həyat üçün nəzərdə tutulmuş. 6 sotun içərisində inşa olunub. Burada qeyri-adi nə var? Mən sizə deyim, dəyərli izləyicilər, ev sahibi burada. Suvarma sistemi, hamısı damlama sistemi ilə, avtomatik olaraq suvarma sistemi ilə təchiz olunub. Bütöv olaraq həyatın yaşıllıq zonası. Əlavə olaraq da kim istəsə şilanglandırıcı var, əllə də suvarmaq olar. Burada görünür hal-hazırda avtomatik olaraq suvarmanın xətti, bir hissəsi görünür. Yaşıllıq zonasıdır. Hovuzumuz 5 metrənin 8 metriyə olan hovuzdur, aşmadır və hovuzun qızdırıcısı var. Hansı ki, bu hovuzda sistem qızdırıcı yığılıb, yəni qışda da buranı qızdırıb, hava dağılmasa, külək olmasa, yaxşı havada, şaxtalı havada kim istəsə çimə bilər. Ev yerdən hündürdə inşa olunub. Maşallah, teras. Evin mətbəx otağının qarşısında böyük, geniş bir terası var. Ev kimi, evin daxili kimi çox hündür bir tavana malik olan teras var. Evin hər tərəfinə fırlanmaq olur. Evin arxa hissəsində, sonra yan hissəsində hər yerdə drenaj sistemləri çəkilib su axmaq üçün. Birbaşa şamboya. Qapının, çöl qapının kənarında şambosu var, ora gelir. Ev bu, həyət bu. İndi isə biz keçirik evimizin daxilinə. Evimizlə sizləri tanış edeyim və göstərim sizlərə necə bölünür. Əziz və dəyərli izləyicilərimiz, xoş gəlmişik hamımız evimizin daxilinə. Çox hündür tavana malik olan bir dəhliz. Divar kağızlarının evdə istifadə olunmayıb, hamısı italyansk rənglərdən istifadə olunmaq təmir olunub. Döşəməklə tavanımızın hündürlüyü 4 metrdir. İşıqlandırması çox gözəl, geniş, böyük bir 200 kvadrata yaxın olan bir evdir. Keçək birinci mətbəx otağımıza. Mətbəx otağıdır. Mətbəx otağımızın mebeli sifariş verilməyib. Ev sahibi söylədi ki, özüm sifariş verməmişəm, hər bir şey hazırdır. Kim istəsə gəlsin, danışaq, qiymətində razılaşaq, istəyər. Mən quraram mətbəx mebeli istəməz, pulundan çıxaram. Kim alacaqsa öz zövqünə uyğun olaraq mətbəx mebeli yıxsın. Ayda buranın işığı yandırmamışam. Niyə qalsın? Bugün mətbəxi sizə işığı yandırmadım. Keçərsiz günahımıza. Bura bizim birinci yataq otağımızdır. Yataq otaqlarımız da dəhliz kimi, qonaq otağı kimi hamısı hündürdür. Bir daha söyləyirəm, bildirmək istəyirəm, divar kağızlarından istifadə olunmayıb. Rəngdən istifadə olunur evin daxilində. Döşəmə bütöv olaraq isti döşəmə ilə təmir olunub. Bugünkü gündə isə 365 min start
başlanğıc qiymət müştərilərimizə təklif olunur. Torpağın da küçəsi var, evin də küçəsi var. Çıxarış holun paketdir. Tam. Bu isə ikinci yataq otağıdır. Pərdələr, tüllər, hamısı vurulub. Bura evin daxilində, mərkəzdə yerləşən geniş, böyük bir duş kabina. Çox genişdir, böyük duş kabinamız. Buna qədər. Sanuzel özü çox böyükdür. Maşallah, geniş qoyurlar. Belə yaxşıdır. Geniş olsa yaxşıdır. Bura isə üçüncü yataq otağı. Ən böyük geniş yataq otağı. Bu yataq otağının özünün daxilində sanuzeli var. Bir də burada belə bir boşluq buraxılıb. Burada inşallah qardırıb yığılar, dolab yığılar. Qəşəng yataq otağının özünü qardırıb olar. Bu da maşallah, bu da geniş sanuzeldir. Çox geniş sanuzel təmir edib. Ev sahibi sağ olsun. Qəşəng səliqəli, çox qəşəng səliqəlidir. Biraz təmizliyi inşallah təmizliyi olmayacaq. Yaxşı olacaq Allahın köməyinlə təmizlik. Bir də ki, bəzi yarımçıq işlər qalıb. Söhbətgahın cam balkonu. Bəzi işlər inşallah görülüb, təhvil veriləcək. Son olaraq isə sizə gözəl, böyük bir qonaq otağı təqdim edim. Qonaq otağımız birbaşa hovuza baxır. Hovuza həyətdə olan cam balkonunu gələcəkdə döşəməsi, isti döşəmə olan söhbətgaha. Əziz izləyicilərimiz, çox sağ olun bizi izlədiyiniz üçün. İzləməyə davam edin. Abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.